Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qonşusunu qətlə yetirməkdə ittiham olunan meyxanacı Rəşad Dağlının cinayet işi üzrə ibtidai istintak başa çatıb. APA'nın elde ettiği xəbərə görə iş üzrə toplanmış materiallar yaxın günlərdə baxılması üçün Bakı Ağır Cinayetler Məhkəməsinə göndəriləcək. Rəşad Dağlıya Cinayet Məcəlləsinin 120.1-ci maddəsi ilə yekun ittiham elan olunub. Meyxanacı bu maddə ilə təqsirli bilinərsə 9 ildən 14 ilə qədər azadlıqdan məhrum edilə bilər. Qeyd edək ki, Rəşad Dağlı qonşusu 1979-cu il Qeyd edək ki, Rəşad Dağlı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi avtomobilində bıçaqla qətlə yetirib.